Şəkil alan izləyicilər, hazırda gördüyümüz kimi Ekologiya və Təbii Sərvətlər Nazirinin və Su Nəqliyyatı Polis İdarəsinin əməkdaşları suda qanunsuz tor aşkarlayırlar və həmin toru çıxarırlar. Bugün təxminən saat yarım ərzində sudan çıxarılmış qanunsuz torlar. Qərara gəldik ki, qalxaq bir Maral gölə də baş çəkək və az da olsa bu göllərin yaranması haqqında sizə məlumat verim.